Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Cənub Qaz Dəhlizi Məşvirət Şurası çərçivəsində nazirlərin video konferans formatında keçirilən 7-ci iclasında çıxış edib. Hörmətli komissar Simpson, hörmətli komissar Varheli, xanımlar və cənablar, əziz dostlar, Cənub Qaz Dəhlizi Məşvirət Şurasının 7-ci iclası video konferans vasitəsilə keçirilir. Bu, pandemiyanın nəticəsində yaranmış yeni reallıqdır. Buna baxmayaraq, əminəm ki, bizim birgə fəaliyyətimizin nəticəsi hər zaman olduğu kimi əhəmiyyətli olacaq. Məşvirət Şurasının ilk iclası mənim yadımdadır. O zaman biz birgə işimizə yeni başlamışdıq. Bugün keçmişə nəzər saldıqda mühüm nailiyyətlərin şahidi oluruq. Yeri gəlmişkən hər il Bakıda toplaşarkən biz görülən işləri nəzərdən keçirir və gələcək addımlarımızı planlaşdırırıq. Şadam ki, bugünkü iclasda iştirak edən ölkələrin sayı əvvəlkindən artıqdır. Hazırda burada 18 ölkə, 19 şirkət və 5 aparıcı beynəlxalq maliyyə təsisatı iştirak edir. Biz vahid komanda olaraq çalışırıq və hesab edirəm ki, bu bizim uğurumuzun başlıca səbəbidir. Əlbəttə, ilk olaraq hər birimizi Cənub Qaz Dəhlizinin inşasının başa çatması münasibəti ilə təbrik etmək istəyirəm. Ötən ilin sonuncu günü əlamətlər olmuşdu. Cənub Qaz Dəhlizinin sonuncu segmenti olan TAP layihəsinin yekunlaşdırılması tarixi nailiyyətdir. Əminəm ki, bizim birgə fəaliyyətimiz davam edəcək. Çünki yeni plan və ideyalarımız var. Həmin plan və ideyalar bugünkü iclasda mütləq müzakirə ediləcək. Mən bütün tərəfdaşlarımıza təşəkkürümü bildirmək istəyirəm. Bu nəhəng layihənin inşasında iştirak edən dövlətlər, Gürcüstan, Türkiyə, Bulqarıstan, Yunanıstan, Albaniya və İtaliya hökumətlərinə minnətdaram. Avropa Komissiyasına təşəkkür edirəm. Çünki Azərbaycan və Avropa Komissiyası 10 il əvvəl Bakıda Cənub Qaz Dəhlizinə dair birgə bəyanat imzalamışdı. Bu, bizim fəaliyyətimizin başlanğıc nöqtəsi idi. Bu 10 il ərzində biz Avropa Komissiyası ilə fəal şəkildə əməkdaşlıq etmişik. Azərbaycan və Avropa Komissiyası Məşvirət Şurasının həmsədrləridir. Mən Amerika Birləşmiş Ştatları və Böyük Britaniya hökumətlərinə təşəkkürümü bildirmək istəyirəm. Tərəfdaşlarımız olan hər iki ölkənin hökuməti bizim bütün təşəbbüslərimizi hər zaman dəstəkləmiş və Azərbaycan və onun qonşuları və tərəfdaşları ilə birlikdə əvvəllər də uğurla həyata keçirdiyi müxtəlif nəhəng layihələrin icrası zamanı bizə çox güclü dəstək vermişdi. Əlbəttə, şirkətlər bu layihəyə güclü sadiqlik nümayiş etdirməsəydi, onun reallaşa bilməsi mümkünsüz olardı. Burada həqiqətən də bu nəhəng enerji layihəsinin həyata keçirilməsi ilə bağlı vahid ideya ətrafında toplaşmış şirkətlərdən ibarət böyük bir qrup mövcuddur. Bu mənada mən Azərbaycan və BP arasında strateji tərəfdaşlığın əhəmiyyətini xüsusi vurğulamaq istəyirəm. BP bizim strateji tərəfdaşımızdır. Azərbaycanda 27 ildir ki, fəaliyyət göstərən şirkətdir və qarşıda hələ neçə on illiklər ərzində əməkdaşlığımız var. Bu əməkdaşlığı Azərbaycanda neft və qaz sahəsi, o cümlədən resursların nəqli ilə bağlı bütün əhəmiyyətli layihələr daxildir. Buradan aparıcı beynəlxalq maliyyə təsisatlarına, Dünya Bankı, Avropa Yenidən Qurma və İnkişaf Bankı, Asiya İnkişaf Bankı, Avropa İnvestisiya Bankı və Asiya İnfrastruktur İnvestisiya Bankına təşəkkürümü bildirmək istəyirəm. Bu, 5 böyük beynəlxalq maliyyə institutu layihədə iştirak edib və onun həyata keçirilməsinə mühüm töhfələr verib. Bu, bir daha onu nümayiş etdirir ki, komanda şəklində aparılan iş yaxşı nəticə verir.
Biz əhəmiyyətli rəlləyişə nail olmuşuq. Cənub qaz dəhlizi enerji təhlükəsizliyi və enerjinin şaxələndirilməsi layihəsidir. Bugün enerji təhlükəsizliyi bütün ölkələrin milli təhlükəsizlik məsələsidir. Enerjinin şaxələndirilməsi də istehlakçı və istehsalçı ölkələr üçün vacibdir. Beləliklə, zənnimcə biz misilsiz əməkdaşlıq formatına nail olmuşuq. Düzgün hesablanmış maraqlar balansı var ki, burada istehsalçı olan Azərbaycanın maraqları tranzit və istehlakçı ölkələrin maraqları ilə üst-üstə düşür. Məhz bunun nəticəsində bəzilərinin o qədər də real hesab etmədikləri bir layihənin həyata keçirilməsi mümkün olmuşdu. Cənub qaz dəhlizi layihəsinə nəzər saldıqda onun bir çox parametrlər üzrə olduqca unikal olduğunu görə bilərik. Onun uzunluğu 3500 kilometrdir və layihə 7 ölkəni birləşdirir. Həmin ölkələr arasında sıx əməkdaşlıq olmasaydı, onu reallaşdırmaq mümkünsüz olardı. Boru xətti çox mürəkkəb coğrafi məkanlardan, 2500 metr hündürlükdə olan dağlardan, 100 kilometrdən artıq hissəsi isə Adriatik dənizinin dibindən keçir. Cənub qaz dəhlizi mövcud olan ən yüksək ekoloji standartlara cavab verir və bu, həmin layihənin planlaşdırılması və icrası zamanı bizim üçün başlıca şərt olmuşdu. Layihənin dəyərinə gəldikdə, ilkin olaraq dəyər 44.6 milyard dollar olaraq hesablanmışdı. Lakin səmərəli idarəçilik və düzgün planlaşdırma nəticəsində layihənin dəyəri 33 milyard dollar imişdi. Bunun özü əhəmiyyətli bir nailiyyətdir. Çünki adətən tikinti layihələrinin icrası zamanı dəyər azalmır. Əksinə artır. Onu da qeyd etmək istəyirəm ki, Azərbaycan layihəyə 10 milyard dollar həcmində əhəmiyyətli maliyyə töhfəsi vermişdir. Və biz Cənub qaz dəhlizinin həyata keçirilməsinin hər 4 segmentində Şahdəniz, Cənub Qafqaz boru kəməri, TANAP və TAP-da iştirak etmişik. Bunların hamısı bizim komanda şəklində işləməyimizin təzahürüdür. Bir daha 10 il əvvəl Bakıda Avropa Komissiyasının o zamanki prezidenti Cənab Barroso və mən tərəfimdən imzalanmış birgə bəyanatın əhəmiyyətini vurğulamaq istərdim. Cənub qaz dəhlizi layihəsinə dair birgə bəyanatın imzalanması həqiqətən də əlamətdar hadisə idi. Ancaq həmin bəyanatın imzalanması artıq əldə olunmuş irəliləyişə görə mümkün olmuşdu. O zaman 1994-cü ildə Azərbaycan fəal şəkildə dünyanın aparıcı enerji şirkətləri ilə işləməyə başlamış və əsrin müqaviləsi imzalanmışdı. Bu, bizim enerji strategiyamızın reallaşdırılması istiqamətində atılmış vacib addım idi. Tərəfdaşlarımıza bəzi mühüm tarixi nailiyyətləri xatırlatmaq istəyirəm. 1994-cü il bizim bütün nəhəng layihələrimiz üçün başlanğıc nöqtəsi hesab oluna bilər. 1996-cı ildə Azərbaycan və Beynəlxalq Enerji Şirkətlərindən ibarət konsorsium Şahdəniz yatağı ilə bağlı müqavilə imzalamışdı. Hazırda həmin yataq Cənub qaz dəhlizinin yeganə təbii ehtiyat mənbəyidir. Ancaq əminəm ki, digər yataqlardan da əlavə qaz həcmləri olacaq. 1997-ci ildə xarici şirkətlər tərəfindən Xəzərdə ilk neftin hasil edilməsi reallığa çevrilmişdi. Azərbaycan Xəzər dənizində fəaliyyət göstərmək üçün xarici neft şirkətlərini dəvət edən ilk ölkə olmuşdu. Daha sonra 1994-cü ildə biz Bakıdan Gürcüstanın Subsa Liman şəhərinə dək uzanan boru kəmərini istifadəyə verdik. Bu, gələcək sərmayə qoyuluşu baxımından çox vacib idi, çünki buna qədər bizim dünya bazarına çıxışımız yox idi. Azərbaycan dənizə çıxışı olmayan ölkədir. Bu səbəbdən bizim boru kəmərlərinə ehtiyacımız var idi və beləliklə 1994-cü ildəki nailiyyətimiz əhəmiyyətli dəyişiklik yaratdı. Daha sonra biz 2006-cı ildə istifadəyə verilmiş Bakı-Tbilisi-Ceyhan əsas boru kəmərli ilə bağlı işlərimizi planlaşdırmağa başladıq.
Bu, Xəzər dənizinin Aralıq dənizi ilə birləşdirilməsi demək idi. Biz artıq təchizat marşrutlarının şaxələndirilməsinə nail olduq. 2007-ci ildə biz Azərbaycandan Gürcüstana, oradan isə Türkiyəyə uzanan qaz boru kəmərinin inşasını başa çatdırdıq. Bunun özü də tarixdə bir ilk idi. Azərbaycan qonşu ölkələri təbii qazla təmin etməyə başladı. Nəhayət 2013-cü ildə Avropa İttifaqı ilə bəyanatın imzalanmasından bir il sonra biz Azərbaycan və Türkiyə arasında TANAP layihəsinin inşası ilə bağlı müqavilə imzaladıq. Bu, Cənub Qaz Dəhlizinin həyata keçirilməsi baxımından çox mühüm hadisə idi. 2018-ci ildə TANAP-ın icrası başa çatdıqdan sonra 2020-ci ildə TAP layihəsi də yekunlaşdırılmışdı. Bunların hər biri əhəmiyyətli layihələrdir. Bugün keçmişə nəzər saldıqda görürük ki, bütün bu nailiyyətlər olmasaydı, bugünkü bir-birimizi təbrik etdiyimiz mərasim mümkünsüz olardı. Ancaq biz gələcəyə baxmalıyıq. Biz böyük nailiyyətlər əldə etmişik. Lakin əminəm ki, bugün Məşvələt Şurasının toplantısı çərçivəsində iştirakçılar gələcək planlarımızı müzakirə edəcəklər. Azərbaycana gəldikdə biz enerji resurslarımızı inkişaf etdirməyə davam edəcəyik. Hal-hazırda kəşfiyyat və hasilat mərhələsində olan bir neçə yataqla bağlı çox ümid verici perspektivlər var. Xüsusilə 400 milyard kub metr qaz ehtiyatına malik olan Babək yatağını qeyd edə bilərəm. Abşeron qaz kondensat yatağının 350 milyard kub metr ehtiyatı var və ümid edirəm ki, orada hasilat gələn il başlayacaq. Digər isə ümid yatağıdır ki, orada ən azı 200 milyard kub metr təbii qaz ehtiyatı mövcuddur. Bunlar təsdiqlənmiş ehtiyata malik olan yataqlardır ki, onlar Xəzər dənizinin Azərbaycana məxsus sektorunda qaz hasilatına töhfə verəcək. Kəşfiyyat mərhələsində olan digər layihələr də var. Və biz növbəti illərdə yeni kəşflərin olacağına ümid edirik. Beləliklə, bu şaxələndirilmiş neft-qaz kəmərləri şəbəkəmizin hasilat gücünün artırılmasına xidmət edəcək. Birgə planlarımıza gəldikdə, əminəm ki, bugün siz İonik-Adriatik boru kəmərinə dair məsələləri müzakirə edəcəksiniz. Əlbəttə, TAP-ın başa çatdırılması İonik-Adriatik boru kəmərinin inşasına imkan yaradır. Biz Qərbi Balkan ölkələri ilə anlaşma memorandumlarını artıq imzalamışıq və İonik-Adriatik boru kəməri həyata keçirildikdən sonra biz təchizat marşrutlarımızı şaxələndirmək imkanı əldə edəcəyik və Qərbi Balkan dövlətləri üçün də yeni imkanlar yaradacaq. Şaxələndirmə haqqında danışarkən qeyd etməliyik ki, bizim layihə yalnız marşrutların deyil, həm də mənbələrin şaxələndirilməsindən ibarətdir. Bu, olduqca vacib məsələdir və real şaxələndirmə deməkdir. Azərbaycan qazı Avropa üçün yeni, etibarlı və uzun müddətli mənbədir. Çünki bizim təsdiqlənmiş təbii qaz ehtiyatımız 2,6 trilyon kub metr təşkil edir. Və yeni məlumatlara görə bu həcm daha da artıq ola bilər. Azəri Çıraq Günəşli yatağında dərin qaz adlanan layihəni də nəzərə alsaq, bizim potensialın mənzərəsi daha da aydın olar. Sizə daha bir vacib tədbirlə bağlı məlumat vermək istərdim. Bu da Azərbaycan və Türkmənistan arasında dostluq yatağına dair anlaşma memorandumunun imzalanmasıdır. Bu yataq Azərbaycanlı geoloq və neftçilər tərəfindən Sovet dövründə kəşf edilmişdir. Yeni kəşf edilmiş yataqdır. Bu yatağın işlənməsinə dair baza prinsiplərinin hazırlanması üçün
Çox vaxt tələb edildi və biz onu dostluq adlandırdıq. Bu, Xəzər hövzəsində çox əlamətdar hadisədir. Bu ilin yanvar ayında həmin memorandum imzalandı və əminəm ki, tezliklə biz bütün şərtləri razılaşdıraraq yekun müqaviləni imzalayacaq. Bu, Xəzər dənizi və onun hüdudlarından kənarda gələcək enerji əməkdaşlığı üçün də çox faydalı olacaq. Onu da qeyd etmək istəyirəm ki, Azərbaycan artıq Xəzər dənizinin şərq sahilindən olan enerji ehtiyatlarının nəqli üçün etibarlı tranzit ölkəsinə çevrilib. Uzun illərdir ki, biz Xəzərin şərqində yerləşən tərəfdaşlarımız üçün Bakı-Tbilisi-Ceyhan boru kəməri və ölkəmizin dəmir yolu sistemi vasitəsilə vacib nəqliyyat marşrutları üzrə təchizatı təmin edirik. Yəni, Azərbaycan özünü etibarlı tranzit ölkə kimi təsdiq etmişdir. Diqqətinizə çatdırmaq istədiyim digər bir məqam bizim bərpa edilən enerjiyə dair planlarımızla bağlıdır. Biz hazırda dünyanın aparıcı enerji şirkətləri ilə danışıqlar mərhələsindəyik. Onların ikisi ilə biz artıq inşaat üçün zəruri sənədləri imzalamışıq. Bunların biri günəş, digər isə külək enerjisi stansiyalarıdır ki, onların toplam gücü 440 megavatdır. Bu layihələr 100% xarici sərmayə hesabına icra olunacaq. Azərbaycanın sərmayə mühiti olduqca mümbütdür. Dünya Bankının hesabatına əsasən Azərbaycan biznes fəaliyyəti üçün imkanlar baxımından 30 aparıcı dövlət sırasındadır və bərpa olunan enerji sayəsində sərmayələrin cəlb olunması bizim bərpa olunan enerji mənbələrinə dair strategiyamıza və potensialımıza uyğundur. Bununla yanaşı, işğal edilmiş ərazilərimizin azad olunmasından sonra həmin ərazilərdə günəş, külək və su ehtiyatları vasitəsilə elektrik enerjisinin istehsalı üçün yeni imkanlar yaranmışdı. Bu baxımdan mən ölkələrinizdən olan şirkətləri bizim tərəfdaşlarımız olmağa dəvət edirəm. Mən artıq rəsmi olaraq azad olunmuş əraziləri yaşıl enerji ilə təmin ediləcək bölgə elan etmişəm. Biz artıq master plan üzərində çalışırıq və nəhəng su, günəş və küləyin potensialından istifadə edərək həmin layihələri icra edəcəyik. Daha bir layihə bütün azad olunmuş ərazilərdə ağıllı şəhərlərin yaradılmasıdır ki, bununla bağlı da artıq hazırlıq işləri gedir. İşğaldan azad olunmuş ərazilərin Ermənistan tərəfindən darmadağın edilməsini nəzərə alsaq, bu böyük bir çağırışdır. Lakin biz bunun öhdəsindən qısa müddət ərzində gəlmək və keçmiş köçkünlərimizi doğma torpaqlarına qaytarmaq məsələsinə sadiqik. Bununla da ölkənin imkanlarını, əzmini və gələcəyə baxışını nümayiş etdirmək niyyətindəyik. Hesab edirəm ki, böyük neft və qaz potensialına sahib, xam neft və neft məhsullarının, təbii qaz və elektrik enerjisi ixracatçısı olan Azərbaycan böyük məsuliyyət nümayiş etdirməli və yaşıl enerjiyə fəal şəkildə sərmayə yatırmalıdır. Biz məhz bununla məşğuluq. Bununla bağlı planlarımı bölüşdüm və əminəm ki, onlar reallaşacaq. Sadəcə olaraq tərəfdaş və dostlarımızı məlumatlandırmaq istədim ki, belə imkanlar da mövcuddur. Artıq dediyim kimi, Cənub Qaz Dəhlizinin başa çatdırılmasını qeyd etdiyimiz bir vaxtda, biz gələcəyə baxmalı, yeni plan və ideyalar üzərində işləməliyik. Ümid edirəm ki, pandemiya bitdikdən sonra biz yenidən Bakıda görüşə biləcəyik. Çünki Bakı ənənəvi olaraq Məşvələt Şurasının toplantılarının keçirildiyi şəhərdir və fürsətdən istifadə edərək birgə fəaliyyətimizi davam etdirmək üçün sizi gələn il Bakıya səfər etməyə dəvət edirəm.
Diqqətinizə görə sağ olun.